Amma üstünün şifrin zadını düzəldəmə. Düzəltməkdən də əlavə. Dedilər ki, sokardan icazə yoxdur qəti sürətdə. Yəni, dəfələrlə müraciət elədim, məktublarım cavabı ancaq gəldi ki, mümkün deyil, ola bilməz. Yəni, sonuncu məktubunda da bildirdim ki, mən yəni, neft quyusunun yanında eləməmişəm. Yəni, səhralıq deyir, bu 7-ci döngədir. Yəni, gəlib baxa bilərsiniz ki, nə qədər ev var. Yəni, sırf nə oldu bir dənə mənə, yəni, mənim imkanım yoxdur, bəlkə də onu ödəniş istəyirlər, nəyə istəyirlər, yəni, deyən olmayıb yalanam. Yəni, yəqin ki, elə bir şey olar ki, icazə vermirlər. Yəni, icra hakimiyyətinə də müraciət elədim, icra hakimiyyəti də heç yaxın durmadı. Bir ildir xəstəxanalardayam. Yəni, nəyim var, nəyim yoxdursa, hamısı bu uşaq üçün gedib. Evimin əşyasından tutmuş, evimdən tutmuş. Yəni, elə bir şey olmayıb ki, mən bu uşaq üçün satıb onu nəsə eləməyim. Amma indi ancaq, yəni, xeyriyyətçilərin ümidinə ancaq ki. Amma mən istəyərdim ki, dövlət olsun. Xeyriyyətçilərin də insan da onlar da işləyirlər, əziyyət çəkirlər özləri üçün, öz ailəsi üçün. Amma fakt dövlət eləyə biləcəyi şeylər, məsələn, anamın əməliyyatı olunası da təzdən ikinci dəfə. Bunu hansısa Səhiyyə Nazirliyi, hansısa o pulsuz dedikləri xəstəxanalarda mümkündür. Mən o mümkün olan şey üçün niyə xeyriyyətçiyə ağız açım ki, xahiş edirəm. Prezidentimizə sonuncu dəfə məktub yazdım, bilmədim, getdi, getmədi. Mənim müraciətim sadəcə bir kəlmə idi. Xahiş edirəm, cənab prezident, bizə qonaq gəlin. Gəlin, bu kasıbların evinə qonaq gəlin. Özünə, yəni bildirək ki, heç bir dövlət işçisi bu vətəndaşlarla maraqlanmır.